Bir kız anası olan İradə İbrahimova ikinci dəfə ana olacaq. Sən mənə tanrıram, ən əziz payısan. Saadet qoymaz ki, uzağa düşək biz. Sevilən məşhur analıq sevincini onlar da bölüşür. Tam da mən səhniyə başladığım anda belə bir şey oldu. Güzel bir şeydi. Allah arzusunda olan herkese yaşatsın. Onu ana olmak güzel bir şeydi. Onu demek istiyorum. İnşallah hayırlısıyla müjdemiz de evladımı da kucağıma alarım. Neçə ay sonra evladını kucağa alırsan? Bu haqda tam olarak məlumatımız yoktu. Leyləklər nə vaxt gətirəcək o vaxt? Qətiyyən səhnədən uzaq düşmə fikrim yoxdur. Artık karşınızda daha profesyonel bir ana durur. O ilkinden aşıydım biraz. Talihin kismeti, talihin kismeti, benim sen her zaman, benim sen her zaman. Sal yollarında her gün görüşey biz, her gün görüşey biz. İkinci evladını kucağına almağa hazırlaşan İradəni görün narahat eden məqam nədir? Forumda da qalmaq fikrindəyəm. Çox kilo almaq istəmirəm. İlk hamilikdə çox hər şeyin ağını çıxartmışdım da belə deyim. 100 kiloya gəlmişdim. Bir dənə onu deyim, özünüz başa düşündə nə qədər mən ərkəs söyünü eləmişəm. Ceyhun gör nələr çəkir, onu gətir bunu. Yox, Ceyhun özü yedizdirib də mən. İkimiz də tompik ailə idik. Orada bizə dedilər tompik ailə gəldi. Ceyhun uzun boylu kök, mən balaca boylu kök gəlirdim. Ama indi daha farklıydı, o da arıqdı, o da fitdi. Mən də artıq fit, arıq analığa addım attım. Qızın tək böyüməsini istəməyən İradə İbrahimova bu addımı məhz İpək üçün attığını deyir. Ana olacağımsa İpək üçün. İpəyə verə biləcəyim ən böyük bu həyatda var dövlət. Ona bir bacıya bir qardaş verməkdir və bu sözümü də tuturam. Mən atamı itirəndə biz üç bacı bir yerdə olduq, birləşdik, bir olduq. Orada mən hiss elədim ki, bacının olmağı, sənin canından, qanından birinin olmağı nə qədər önəmli bir şeydir. Qaynatam rəhmətə gedəndə yoldaşımla baldızımın bir-birinə o qucaqlayıb içlərindəki o dərdini bölüşməyini gördüm. İpək bacı istəyir, qardaş bunu bilərsin. Qardaş. Mən dedim, qızım otur dua elə. Görəyim də Allah baba hansını verəcək bizə. Onların özəl simasına sağ-salamat övladını qucağına almağı arzu edirik və keçirik İbrahimovanın yeni klipinə. Bu klip artıq hazır idi, sadəcə olaraq mən bu havaların isti olmağını gözlürdüm. Biraz insanlar artıq yay abu havasına girsin, çünki ritmik mahnıdır. Sözü musiqisi Şəhrazata aid olan bir mahnıdır, olmamalıydı. Mahnının aranjmanı da Ozan Çolakoğlu eləyib bu mahnının. Klipi de Gülşen Aybaba çekibdi. İnsanın içi açılır, böyle renkli. Tam yay üçün pozitif yay klipidir. Pozitiv ekran işiyle İradə İbrahimova yayın en iddialı kliplerinden birine imza attı. Uğurlu olsun İradə.